bir Allah'ın yeryüzünde bəzi bəndələr var. Onlar cemaatın çətinliklərini həll eləmək, istəklərini yerinə yetirmək üçün çalışırlar. Çox gözəl insanlardır bunlar. Çox gözəl, cemaata xidmət edir, düğünlər açmaqla məşğuldurlar. Maddi düğün, mənəvi düğün, başını aşağı salıb öz qarının, öz ailəsinin, öz balasının dərdindən yaşamıran. İnsanlara xeyir vermək istəyir, zövq alır belə həyatdan. Başqalarının düğününü açmaqdan zövq alır. Buyurur ki, belə adamlar var. Ondan sonra buyurur ki, humul aminun yevmel qiyamə. Onlar qiyamət gününün əminamanlığında.